Verilişin baş sponsoru MediClub Tibb Mərkəzinin pediatrik klinikası. Salam əziz və hörmətli televiziya tamaşaçıları. Bugün Sağlam Ol proqramının məxsusi qonağı var. Bu da Birləşmiş Millətlər Təşkilatının Ümumdünya Səhiyyə Təşkilatının baş direktoru xanım Margaret Chen'dir. Xanım Margaret Chen Sağlam Ol proqramı üçün ekskluziv reportaj verməyə razılıq bildirmişdi. Good afternoon, Madam Chen. Mən Dr. Vüqar Məmmədovam, Azərbaycan İctimai Televiziyasında Sağlam Ol proqramının aparıcısıyam. İlk öncə sizi başıda salamlayıram və Azərbaycan tamaşaçılarını müsahibə üçün vaxt ayırdığınıza görə sizə minnətdaram. İcazənizlə suallara keçərdim. Azərbaycana səfərinizin əsas məqsədlərini bizimlə bölüşməyinizi xahiş edirik. This is my official visit. Bu, mənim Ümumdünya Səhiyyə Təşkilatının baş direktora kimi gözəl ölkəniz Azərbaycana ilk rəsmi səfərimdir. Burada olmaqdan çox məmnunam. Çünki ölkənizin Səhiyyə Nazirliyi ilə hər iki tərəfi maraqlandıran sualları müzakirə edə biləcəyik və son zamanlar hökumətinizin səhiyyə sahəsindəki təşəbbüslərini çox bəyənirəm. Bu təşəbbüslərdə ölkə prezidentinin və Azərbaycanın birinci xanımının siyasi liderliyi və öhdəçiliyi öz üzərlərinə götürməkdən mənim çox xoşum gəlir və bunun da nəticəsi olaraq səhiyyə resurslarının artması mümkün olub. Son bir neçə ildə dövlət büdcəsindən səhiyyəyə ayrılan vəsait dəfələrlə artırılıb. Son söhbətlərdə məni sevindirən o oldu ki, nəinki səhiyyəyə ayrılan vəsait artıb, həm də nazirlik səhiyyə sektorunda yeni siyasət və islahatlar aparmağa can atır. Bu da insanlarınız üçün əlavə imkanlar yaradacaq. Sizə bir neçə misal deyim. Məsələn, artıq icbari tibbi sığorta, reproduktiv sağlamlıq üzrə milli strategiya və insanlarımız üçün pulsuz xidmətlərin tətbiq olunması haqda qərar verilir. Mən bunu çox yaxşı qiymətləndirirəm. Eləcə də bilirəm ki, Azərbaycanda yüksək iqtisadi inkişaf gedir və ümumdaxili məhsulun kəskin artması münasibəti ilə hökumətinizi təbrik edirəm. Və yaxşı cəhət odur ki, ölkə inkişaf etdikcə, zənginləşdikcə, hökumət səhiyyəyə ayrılan məbləği artırmaq barədə qərarlar qəbul edir. Bu cür işləri müşahidə etdiyimə çox şadam. Çox sağ olun. Ölkəmiz haqqında dediyiniz bu gözəl sözlərə görə təşəkkür edirik. Bu il Ümumdünya Səhiyyə Təşkilatının 60 illiyidir. Təşkilatınız onun məramları, məqsədləri haqqında tamaşaçılarımıza qısa məlumat verməyinizi xahiş edərdim. Və son 60 ildə ən vacib təşəbbüslər hansılar olmuşlar? Ümumdünya Səhiyyə Təşkilatı Birləşmiş Millətlər Təşkilatında səhiyyə və sağlamlıq üzərində ixtisaslaşan bir təşkilatdır. Ölkələrin inkişafı üçün insan sağlamlığının nə qədər vacib məsələ olduğu hamımız tərəfindən bilinir. Ölkədə insanların sağlam olması, ölkənin inkişafı, iqtisadiyyatın yüksəlməsi üçün qüvvə və gücün artması deməkdir. Və nəticə olaraq bu müxtəlif sahələrdə hökumətlər üçün dəstək olur. Yəni, güclü sağlamlıq yaxşı inkişaf etmiş ölkə deməkdir. Ümumdünya Səhiyyə Təşkilatının mandatı və qarşısına qoyulmuş əsas vəzifəsi Birləşmiş Millətlər Təşkilatına daxil olan ölkələrin hökumətlərini sağlamlığa sərmayə qoymasına inandırmaqdır. Maddi imkanlarından asılı olmayaraq, ölkənin bütün təbəqəsinin tibbi xidmətə müraciət etməsi mümkün olmalıdır. Siz çox doğru qeyd etdiniz ki, 2008-ci il Ümumdünya Səhiyyə Təşkilatı üçün çox vacib bir ildir. Biz artıq 60 ildir ki, mövcuduq və eyni zamanda Almaata toplantısının da 30 illiyi qeyd ediləcək. Orada sağlamlıq hamı üçün və tibbi xidmətlərin ilkin sektor təcrübələri ortaya qoyulacaq. Xüsusilə də sağlamlıq hamı üçün təşəbbüsünü yenidən şüar edib tibbi xidmətlərin ilkin
sektorunun vacibliyini gündəmə gətirəcək. Yəni, sosial müdafiə və hər bir insanın tibbi xidmətdən asanlıqla istifadə edə bilməsi. Bu o deməkdir. Düşünürəm ki, ölkəniz bu istiqamətdə doğru yolla irəliləyir. My next question, Madam Chen. How the level of income is important. Və növbəti sualım xanım Chen, insan sağlamlığı üçün onun maddi durumunun nə qədər vacib olduğu haqda. İmkansız və imkanlı təbəqələrdən olan insanların sağlamlığında hər hansı bir fərq varmı? Higher income. Yes, actually there's a lot of studies done and Bəli, bu istiqamətlərdə çoxlu tədqiqatlar aparılır. Nəticələr göstərir ki, maddi durum vəziyyəti və sağlamlıq arasında bir mənalı əlaqə var. İmkansız insanlarda sağlamlıqla bağlı problemlər və xəstəliklər daha çox olur. Onlarla müqayisədə maddi cəhətdən daha yaxşı durumda olan insanlarda isə sağlamlıq vəziyyətləri daha yaxşı olur. Burada hökumət üçün ən vacib olan odur ki, kasıb, imkansız insanlar, köməyə ehtiyacı olan insanlar üçün tibbi xidmətləri tam şəkildə təmin edə bilsinlər. Buna misal olaraq, məsələn, qadınlar, xüsusilə də cavan qadınlar, yeni doğulmuşlar. Köməyə ehtiyacı olan insanlara ölkə diqqət yetirsə, hamı bilir ki, ölkə yaxşı vəziyyətdə olar. Çünki ehtiyacı olan insanlara asanlıqla çata biləcək tibbi xidmətləri təklif edə bilir və ümid edirəm ki, yaxın gələcəkdə yenidən ölkənizə gələrək danışdığımız bu məsələlərin hamısının həyata keçirilməsinin şahidi olacağam. Bu hallarda biz adətən inşallah deyirik, yəni Allah qoysa. Xanım Chen, yaxın illərdə Ümumdünya Səhiyyə Təşkilatında dünya səhiyyəsi üçün hansı potensial spesifik təhlükələr görünür? Demək olar ki, dünyada biz iki fenomenin şahid olmuşuq. Birinci təhlükə yeni infeksiyon xəstəliklərdir və ona görə də çox vacibdir ki, ölkənin imkanları bu infeksiyalarla mübarizə etməyə çatsın. Və bu nöqteyi nəzərdən, təbii ki, fikirləşirəm ki, Azərbaycan çox uğurlu işlər görmüşdür. Çünki 2006-cı ildə quş qripi kimi yeni təhlükəli infeksiyanın bütün dünyada olması zamanı ölkəniz çox açıq şəkildə beynəlxalq təşkilatlarla əməkdaşlıq edərək məsələnin həll olunmasına nail olmuşdur. İkinci fenomen isə qeyri-infeksiyon xəstəliklərin geniş yayılmasıdır. Buraya həyat tərzi ilə bağlı xəstəliklər aiddir. Bunlar ürək damar, onkoloji, diabet və digər xəstəliklərdir. Bu da çox vacibdir ki, ölkənin səhiyyə imkanları bu cür uzun sürən xroniki xəstəliklərə qarşı mübarizə aparma iqtidarındadır. Bundan ötürü də hökumətlər iki istiqamətə önəm verməlidirlər. Birinci xəstəliklərin profilaktikası, ikinci isə sağlam həyat tərzinin təbliğinə. İnsanlara sağlam qalmaq üçün bilik vermək çox vacibdir. Məsələn, siqaret çəkməmək, spirtli içkilərin qəbulunu azaltmaq, qida qəbulunu balanslaşdırmaq, fiziki aktivliyi artırmaq. İnsan sağlam olduqca cavan qalır. Bilirsiniz, bu çox vacibdir. Mənim sizə növbəti sualım, görkəmli bir ekspert kimi təhlükəli infeksiyon xəstəliklərlə mübarizə sahəsində olacaq. Xüsusilə də quş qripi xəstəliyinə aid olacaq. Bu xəstəliyə qarşı vaksin icadının perspektivləri haqqında siz nə deyə bilərsiniz? Vaksin yaradılması son dərəcə vacib bir istiqamətdir. Çünki keçmiş tarixə nəzər salsaq, bu cür xəstəliklərə qarşı yeni vaksin və dərmanlar hələlik yaradılmayıb. İndiki dövrümüzdə bu cür vaksinin hazırlanmasında sıçrayış və irəliləyiş görmürəm. Sizə misal demək istəyirəm. Dünya təbii çiçək xəstəliyi ilə mübarizədə qalib gəldi. Çünki onun vaksinini yarada bildi. İndi biz poliomiyelit vaksini əlimizdə olduğu üçün demək olar ki, onun kökünü kəsmişik. Quş qripi vaksini sualınıza qayıtsaq, bu son dərəcə vacib məsələdir. Çünki uzun illərdir ki, bu xəstəlik yalnız heyvanlarda müşahidə olunurdu. Ancaq virusun mutasiyası nəticəsində insana yoluxması mümkün olmuşdu. Və qarşısı alınmasa, təbii ki, pandemiyalar baş verə bilər. Və pandemiyaların olmaması üçün bizə vaksin lazımdır.
Bir çox ölkələrdə bu vaksinin yaradılması üçün böyük cəhdlər və sərmayələr qoyulub. Bugün əlimizdə H5N1 virusuna qarşı bəzi vaksinlərimiz hal-hazırda kliniki tədqiqatlar mərhələsindədir və onların yararlı olması üçün tədqiqatların sübutlarını gözləməliyik. Ümid varıq ki, xüsusi risk qrupunda olan gənc və yaşlı insanlar da daxil olmaqla effektiv təsir edəcəklər bu vaksinlər. Ümid edirik ki, vaksinlər istifadə ediləcək səviyyədə olacaqlar. Xanım Çan, söylədiyiniz fikirlərdən bir sitat gətirmək istəyərdim. Deyirsiniz ki, Ümumdünya Səhiyyə Təşkilatının baş direktoru kimi fəaliyyətimə verilən qiyməti istərdim ki, işlədiyim dövrdə iki qrup insan sağlamlığına görə verilsin. Bu da qadınların və Afrika əhalisinin sağlamlığıdır. Çox istəyərdik ki, Dr. Çin, siz niyə bu iki qrupu xüsusilə qeyd edilməsini bizə başa salasınız. Bunun arxasında duran fikrin mahiyyətini bilmək maraqlı olar. Qeyd etdiyim kimi, Ümumdünya Səhiyyə Təşkilatı sağlamlıq təşkilatıdır. Biz nə ediriksə, bunun hamısı elmi cəhətdən əsaslandırılmış və sübutlar əsasında qurulmuşdur. Və gəlin faktlara baxaq. Bəşəriyyətin son 20 il tarixinə nəzər salsaq, görərik ki, ana sağlamlığı sahəsində heç bir irəliləmə olmamışdır. Buna görə də qadın sağlamlığına diqqəti artırmağı vacib sayıram. Qadınlar cəmiyyətdə çox böyük rol oynayır. Buna görə də biz onların, xüsusilə gənc qadınların və yeni doğulmuşların sağlamlığını qorumalıyıq. Qadın sağlamlığına qayğı göstərmək ölkənin gələcəyinə, gələcək nəsillərə qayğı göstərmək deməkdir. Digər tərəfdən, nəyə görə Afrika əhalisini xüsusilə qeyd edirəm? Əgər siz xəstəliklərin yayılmasına baxsanız, görəcəksiniz ki, həm yoluxucu, həm də qeyri-yoluxucu xəstəliklərin Afrika əhalisi arasında digər ölkələrlə müqayisədə qeyri-proporsional bir vəziyyətdədir. Ümumdünya Səhiyyə Təşkilatının mandatı ən böyük ehtiyac içində olan insanlara kömək etməlidir. Və bu nöqteyi nəzərdən həm qadınlar, həm də Afrika əhalisi məhz bu təbəqəyə aiddir. Əgər bunların sağlamlığının inkişafında uğur qazanırıqsa, vəzifəmizin öhdəsindən uğurla gəlmiş oluruq. İcazənizlə söhbətimizin sonunda işlə birbaşa əlaqəsi olmayan daha iki sual vermək istəyərdim. Birincisi, planetimizin baş həkiminin iş günü nədən ibarətdir? Mənim kifayət qədər məşğul bir iş prinsipim var. Cenevrədə olduğum zaman hər gün müxtəlif məsələlərlə bağlı texniki ekspertlərlə görüşlər keçirirəm. Həmçinin müxtəlif ölkələrin səfirləri ilə tez-tez görüşürəm. Çünki mənim ofisim Ümumdünya Səhiyyə Təşkilatının texniki mərkəzidir. Buna görə də indi diplomat olmağı öyrənirəm. Çalışıram ki, insanlarla həm düzgün ünsiyyət qurum, həm də sağlamlıqla bağlı səhiyyəyə düzgün məsləhətlər verim. Və mənim sonuncu sualım, siz dünyaya qadın gözü ilə baxırsınız. Hər bir insanın ağrısını, xəstəliyini qadın, ana ürəyi ilə qəbul edirsiniz. Sizin dilinizdən eşitmək yaxşı olardı. Sizcə həyatın ən böyük dəyəri nədən ibarətdir? Bir neçə sözlə xahiş edirəm. Mənə elə gəlir ki, ən vacib dəyər insanın sağlam olmasıdır. Əlavə olaraq da hər bir insanın öz potensialının reallaşdırması üçün şəraitin olmasıdır. Və bu potensialın da öz cəmiyyətinə və ölkəsinə xidmət edə bilməsidir. Çox səmimi və maraqlı söhbətinizə görə sizə, Dr. Margaret Chin, böyük təşəkkürümüzü bildiririk və Bakıdakı səfərinizin uğurlu olmasını, işlədiyiniz bütün sahələrdə müvəffəqiyyətlər arzu edirik. Sağ olun. Thank you very much.